Bakı Ağır Cinayətlər Məhkəməsində Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə məxsus Azərpost MMC-nin 5 saylı post filialının 81 saylı post şöbəsinin rəisi Şücayət Ələkbərovanın cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Reporta istinadla xəbər veririk ki, hakim Azad Məcidovun sədirlik etdiyi iclasda hökm oxunub. Hökmə əsasən Ələkbərova 5 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Təqsirləndirilən şəxs barəsində seçilmiş polisin nəzarəti altına vermə qəti imkan tədbiri həbs qəti imkan tədbiri ilə əvəz edilib və o məhkəmə iclası zalında həbs olunub. Ələkbərova işlədiyi post şöbəsində külli miqdarda mənimsəmə və vəzifə saxtakarlığında təqsirli bilinib. İttihama görə post şöbəsində audit yoxlaması zamanı kassada 25.398 manat və 16.000 ABŞ dolları məbləğində ümumilikdə 52.598 manat pul vəsaitinin çatışmadığı aşkar edilib. Ona Cinayət Məcəlləsinin 179.3.2 külli miqdarda mənimsəmə və 313-cü vəzifə səhvkarlığı maddəsi ilə ittiham edilib.